Bugün paytaxt küçələrində at oynadan avtoşlar yenidən aktivləşiblər. Əslində, həmişə var idilər, lakin əvvəl onların əməllərindən bir özləri, bir də polis əməkdaşları xəbərdar olurdusa, indi də sosial şəbəkələr vasitəsilə xalqa da öz əməllərini nümayiş etdirirlər. Bəs polis əməkdaşları bu avtoşların qarşısını almaqda niyə maraqlı deyil? Elmarə Məmmədovanın reportajı. Bu aeroport yolunda iki avtomobilin sürət yarışını əksilətirən həvəskar görüntülərdir. Dosa yolunda yarışı çıxan avtomobillərdən biri Volvo X6-nın sürəti saatdə 240 km olub. Bu yolda təxminən bir ay əvvəl xalq artisti Ağa Səlim Abdullayevin olduğu avtomobili beləcə ötüşən bahalı avtomobillərdən biri vurmuşdu və nəticədə iki nəfər ölmüşdü. Kim bilir, bəlkə də televiziya kanalları qəzaya səbəb olan Mercedes Gelandewagen markalı avtomobilin sürüşünü göstərməsəydi, bu qəzanı törədənlər də cəzasız qalacaqdı. Necə ki, həmin yarışda iştirak edən bahalı avtomobillərin sahibləri cəzadan yayına bildilər. Avtoxuliqanlarla mübarizə apardığını elan edən Bakı Şəhər Yol Polisi kimlərlə mübarizə aparır? Kadrlara baxaq. Yol polisi avtomobilini saxlamağa çalışdığı maşınların hamısı qiyməti ilə də baha olmayan VAZ 107 markalı maşınlardır. Onların arasında bahalı maşınlar yox səviyyəsindədir. Amma kadrlardan da göründüyü kimi yol polisi heç VAZ 107 markalı maşınların öhdəsindən də tam gələ bilmir. Əhalinin yol polisinə olan münasibətini isə bu qaşlı qovda tamaşa edənlərin alqışlamasına aidin olur. Bakı Şəhər Dövlət Yol Polisi İdarəsinin bölmə rəisi Vaqif Əsədov ilin əvvəlindən bugünə qədər 135 avtoşun saxlanılaraq barəsində cəza tədbirləri görüldüyünü vurğuladı. Avtoxuliqanlıqla mübarizədə cəmiyyətimizin hər bir üzvü marağını artırmalıdır. Təkcə dövlət yol polisi deyil, eləcə də böyüklərimiz, valideynlərimiz də münasibət edirlər. Hal-hazırda avtoxuliqanlıq edənlər 3 ay müddətində həbs edilmə cəzası ilə üzləşirlər. Vətəndaşlar isə Bakının yol polisinin avtoxuliqanları, özü də ki, istisnasız olaraq bütün avtoşlara qarşı daha effektiv mübarizə aparacağını gözləyir. Çünki polisin müşahidə kameraları qarşısında ötüşən bahalı avtomobil sahiblərinin cəzasız qalması cəmiyyətdə mənfi reaksiya doğurur.